Bizim saxmalıydı. Özümü saxmalıydı. Yemiş kimi, sən gururu qızaqdan. Özümü saxmalıydı. Yəni, çox niyə çəkirsən? Hamısını başdan çəkmişəm də. Kapitan kimi. Nəsəsə? Anla bak. Yəni, çox niyə çəkirsən? Hamısını başdan çəkmişəm. Atarsan bana. Çəkir. Bəmişəm, buradadır, kayıtlardır. Telefon çıxır ya. Sən deyirsən 10 min ver. Mən deyirəm normal plan, yalan deyil. Bu da deyir ki 200 manat verirəm. Sizi xoşlayıram. Nəzərlərinizə. Sizi xoşlayıram. Get, get. Az biz zarı da ödəyirik. Hayır, zarı da istəsən bütün hər yerdə apar. Mən la belə. Daha belə söyləyirəm ki, etmək istədiyi yerdə bu gəldi. Bəndədir. Mən burada ağlayıram. Kayıt bəndədir. Mən yəni lavanda çıxardacağam. Bu sujette ne var ki? Bak, Haga. Bir dakika, bir dakika, bir. Gördün, gördün. Deyir ki, hamısını seçmişim, hamısını seçmişim. Hamısı kayıtlar məndədir. Bak, mənə inanmırdınız. Mən neçə gündə özümü de ezvalıram ki, bu adam kardeşi ehtiyatlı olun. Her an sizden oturan. Yok, Haga, bir dakika, burada ne var idi? O var ki, gəlib bizlə söhbət edir. Məsələn, oturmuş, ya biz gəlmişik, fərqi yoxdur. Bir qrupuq da, indi o biri qrupaqda söhbət gedirsə, götürüb qəşən video kaydı qoyur, başlayır seçməyə. Kardeşim, mən indi bugün onu çəkirsə, sabah mən onunla bir süfrədə də otursam çəkəcək, bir ağa da otursa.